Söhbət eləyək, elə adın çəkmiş isə özü də burada olması yaxşı olar. Elə danışdıq özü haqqında, rəhmətli atası haqqında da danışdıq. Elə indi sizin müşahidlə gələcək, sizin də bizim də çox sevdiyimiz Rəvan Novfəloğlu gəlir dostlar. Rəvan, xoş gəldin. Xoş gördük. Necəsən? Olsun hamıya. Şükür Allah, siz necəsiniz? Yaxşısan? Allah şükür, yaxşıyam. Salamlayıram hər kəsi. Səni bax, istəyən tamaşaçılar var. Məndən istəyirlər. Dəyərli sənətkarlarımızı, sizləri və ekran qarşısında bizi izləyən tamaşaçılarımızı. İlk öncə çox sağ olun ki, dəvət elədiniz. Allah razı olsun. Allah çox sağ olun. Var eləsin və Namiq əmiyə də buradan salamlar göndərirəm. Allah Namiq əmiyə can sağlığı versin. Mən ilk qədəmlərimi də Namiq əmdə verişində olmuşam. Bəli, ilk dəfə Namiq əminin verişində olmuşam. Gələyləş, orada söhbət edəcək. Elə otur tağım əlimin yanında. Xoş gəlmişsən. Deməli, keçən dəfə Namiq bəy, tağım əlim Rəvan verişimdə qonaq olanda elə də reklam fasiləsində dedim bir 12 tarasını götürün, bir ağırlığı bir çəkisi var. Yəni uşağın çəkisinə baxıb, gitaranın çəkisinə və çətin, orada vurduğu alətdir, vurduğu barmaqlara baxanda deyirsən, bunun balaca boyundan elədiyi işlər çox böyükdür. Maşallah olsun. Və Rəvan, xoş gəldin. Bugün canlı ifalar olacaq. İnşallah. Bir inşallah canlı ifalar olacaq, gözəl ifalar olacaq. Bir mahnı inşallah da vermişsən deyəsən. Bəli. Gəl elə birinci ondan başlayaq. Gəl bura. Ustadın Məhəmməd, sən öyrətmişsən də, atasından bəhrələnib, daha sonra sən o barmaqlarının izi olub orada.
Rəvan, çox sağ ol. Ələş orada Namiq sazını götür gəl bura. Bir Rəvanla ikinizin bir istəyərdim. Bir şou olsun.